bir nəfər varmış. 22 mən imam zamanı istəyirəm. Bütün günü deyirmiş, ağa, mən səni görmək istəyirəm. Var da belə adamlar, yaxşıdır adam istəyər. Yapışıb ki, mən səni görmək istəyirəm. Orada namaz qılır, burada dua eləyir, ora gedir, bura gedir. Axır neçə müddətdən sonra imam zaman yatır, görür ki, imam zaman zuhur eləyib. İmam buna deyir ki, gəl. Deyir, nə yaxşı, mən səni axtarırdım. İmam deyir, sənin evin var, o evin haram qarışıb o evə. Onun puluna sat evi, cəmatın haqqını qaytar. O qalır belə. Ondan sonra deyir, malında filan qədər xums var, onu çıxart verir. Deyir, imam, nəuzu billah, əstəğfurullah, bu yuxudan biz necə ayılır? Qışqırır ki, oğru gəlib, oğru gəlib, deyir, ayıl. İmam zamanın timsalında oğru görür, kim onun malını əlindən alır, mənə.